Amerika Birleşmiş Ştatları İrana gözlənilən hücumdan sonra İsraili dəstəkləməlidir. Bunu İsrailin Müdafiə Naziri Yoav Gallant ölkədə səfərdə olan Birleşmiş Ştatlar Dövlət Katibi Antony Blinken ilə görüş zamanı deyib. Nazir Gallant İranın təcavüzünə və onun yaxın şərqə səpələnmiş şəbəkəsi vasitəsilə həyata keçirdiyi terror fəaliyyətləri ilə bağlı müzakirə zamanı İsrailin İrana hücumundan sonra Amerika Birleşmiş Ştatlarının İsrailin yanında olmasının vacibliyini vurguladı. Bu, regionun müdafiəsini gücləndirəcək və şərq qüvvələrini zəiflədəcək deyə Müdafiə Nazirinin görüşündən sonra verdiyi açıqlamada deyilir. Yoav Gallant və Antony Blinken Livan və Qəzza zolağındakı vəziyyəti də müzakirə ediblər. Gallant İsrail ordusunun müxtəlif istiqamətlərdə əməliyyat uğurlarından danışaraq Qəzzada saxlanılan girovların qaytarılmasının və Hizbullah qüvvələrinin Livanın cənubundan çıxarılmasının vacibliyini vurğulayıb.